amma mən şəxsi həyatım haqqında sadəcə və sadəcə efirdən çıxan gündən demişəm ailəliyəm. İkinci bir kəlmə deməmişəm, ikinci bir paylaşım eləməmişəm. Nə ay budur, odur, nə ad çəkməmişəm, nə şəkil paylaşmamışam, nə əlini, ayağını, ümumiyyətlə də heç bir şey paylaşmamışam, heç bir söz danışmamışam. Bilirəm, mən heç o məqama toxunmuram, mənim dediyim başqa bir məsələdir. Geri qalan nə ki danışılan vardı, paylaşılan vardı, bunlar mənim düşmənlərim tərəfindən olan paylaşımlar idi. Yəni bu günlərim bəzən deyirlər, efirdə pis örnək olurlar. Niyə pis örnək olmuşuq ki? Çıxmışam sadəcə ailəli olduğumu demişəm ki, bugün məni məclisinə çağıranlar, toyuna çağıranlar, nəm harasa yaxınlaşanlar bilsinlər ki, kimə yaxınlaşırlar. Və bu sözü də mən demişəm ki, məni məclisinə çağıranlar ona uyğun davransınlar. Mən bir dəfə onu deyəndə, bəzən bilirsiniz də bir ara müzakirəyə çevrildi. Üzeyir, köhnə dostum Üzeyir Mehduzali deyir ki, Vəfa, sən onun için haqq deyirsən. Sən onu deməsən belə, sən davranışın onu göstərir ki, sən ailəli bir xanımsın, sənin həyatında bir insan var. Sən dedi, bunu davranışla onsuz da göstərsin. Heç onu deməyin də dedi, artıq idi. Yəni, sonradan o başqa şeylər ki, çıxartdılar, onu jurnalistlər yazdı. Və mənim düşmənlərim tərəfindən, bəli, düşmənlərim tərəfindən sifarişli yazı idi. Mənim şəxsiyyətim heç kimə maraqlı deyildi o zamanlar. Mən zaten onu gizli saxlayırdım, qapalı saxlayırdım. Bu gündən bir yox, falan kəs olub, onun həyatında yox boşanıb, yox boşanmayıb. Bu şeyləri onlar çıxartdılar. Mən deyənə gəlirsən də, mənim də deməyim odur ki, sən danışmasaydın belə, susmağın bir cavabı idi. Yəni, sən bir xarakterin var ki, məsəl üçün, bugün bizlə məsləhətləş, biz sənə deyək ki, Vəfa, get filan yerdə filan sözü də, gedib orada öz sözünü deyəsən. Mən ümumiyyətlə əzbərləyib danışa bilmirəm. Bilirəm, xarakterini bilirəm. Kim nə deyir desin, mənim o deyilən söz orada da qalır. Mənim öz fikrim var, öz düşüncəm var, yaxşı bir şeydir ki, yəni özünü formalaşdırırsan. Və mən susmağı sevmirəm. Niyə sevmirəm? Mənim heç birinizin yanında, heç kimin yanında başım aşağı deyil. Mənim bəlkə səhvim varsa, o səhvimi də hamı bilir. Biz də o tərəfdən baxmırıq. Düzüm varsa, düzümü də hamı bilir. Mən niyə susmalıyam kiminsə yanında? Qoy eybi olanlar sussun, qoy səhvi olanlar sussun. Niyə susmalıyam? Amma danışan adam da elə bir şey deyir ki, biz bilirik ki, yəni kütlə bilir axı ki, o dediyi bir cəfəngiyatdır. Cəfəngiyata da açıqlama vermək çox önəmlidir. Bir dəfə deyirlər susuram ki, mən elə hər adama hər dəfə cavab vermirəm, bunu bilirsiniz. Dəfələrlə sustuğum olub, amma görürüm susduqca inananlar da olur ki, bəlkə düzdür. Müəyyən bir faiz inanmırsa, indi siz bu camianın içindəsiniz, bilirsiniz nə düzdür, nə səhvdir. Kim nədir, kim nə deyil. Amma camianın içində olmayanlar da var, inananlar da var. Amma bir şey də var ki, Vəfa, sən ona cavab verəndə ikinci top mütləq gəlir, özü də daha pis şəkildə gəlir. Gələ bilər. Yəni, mən düşünürəm ki, insanlar öz o verdiyi cavabla özünün içini göstərir. Yəni, kimsə məni söyürsə, burada mənim günahım var. Söyəndir də, söyən özünü. Mən kimisə